Değerli izleyiciler, hər birinizi salamlayıram. Bugünkü mövzumuz Natural ədədlər bölməsinin üçüncü mövzusu olan mövqeli say sistemləri və natural ədədlərdir. Nə üçün ikinci mövzu yoxdur? Çünki o mövzu Rum rəqəmləri ilə bağlıdır, mövqesiz say sistemləri ilə bağlıdır. Buraxılış və qəbul imtahanında olmadığına görə o mövzuya aid video çəkməmişəm. Bəlkə ileride proqramı bitirdikdən sonra tekrar o mövzunu da işləyərik, amma hal-hazırda sadəcə buraxılış və blok imtahanına düşən mövzuları işləyirik. Odur ki, mövzuya keçid edə bilərik. Mövzuya keçməmişdən qabaq istəyirəm ki, videonu durdurub natural ədədlərin nə olduğu haqqında özünüzə sual verəsiniz. Yəni, natural ədədlər nədir? Natural ədədlər əşyaları sayarkən istifadə etdiyimiz ədədlərdir. Hansıdır bu ədədlər? Gəlin bərabər baxaq. Məsələn, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12 vs. Hatırlayırsınızsa biz ilk mövzumuzda rəqəmlər haqqında danışanda demişik ki, rəqəmlər sıfırdan başlayır və 9-a qədər davam edir. Amma natural ədədlər belə deyil, sonsuza qədər davam edə bilir. Natural ədədlər böyük N hərfi ilə işarə olunur. Böyük N hərfi ilə işarə olunur. Bu çoxluğun elementləri isə bu şəkildə işarə olunur. İndi isə sizdən istəyim, videonu durdurun və bu 3 suala cavab verin. 1. Natural ədədlər çoxluğu sonlu çoxluqdur, yoxsa sonsuz çoxluq? 2. 0 natural ədəddirmi? 3. Natural ədədlərin ən kiçiyi və ən böyüyü neçədir? İndi isə gəlin bu sualları cavablandıraq. Birinci sualımız, natural ədədlər çoxluğu sonsuz çoxluqdur. Sonsuz çoxluqdur. İkinci sual, 0 natural ədəd deyil. Nə üçün? Çünki sayarkən sıfırdan istifadə etmirik. Ədəd deyil. Üçüncü sual. Natural ədədlərin ən kiçiyi və ən böyüyünü soruşmuşdum. Ən kiçiyi 1, ən böyüyü isə məlum deyil. Məlum deyil. Çünki sonsuz davam etdiyinə görə ən böyük natural ədəd məlum deyil. İndi isə gəlin baxaq görək. Ən kiçik n rəqəmli natural ədəd necə yazılır? Ən kiçik n rəqəmli natural ədəd bu şəkildə yazılır. 1, 0, 0 və 0. Buradakı ümumi rəqəmlərin sayı n sayda olmalıdır. İndi gəlin bu qaydadan istifadə edərək növbəti 3 sualı cavablandıraq. Sizə maraqlıdırsa videonu durdurub bu sualı öncə özünüz cavablandıra bilərsiniz. Gəlin keçək cavablarımıza. Ən kiçik bir rəqəmli natural ədəd, təbii ki, biz sıfır götürməyəcəyik. Niyə? Çünki sıfır dedik ki, natural ədəd deyil. Odur ki, ən kiçik bir rəqəmli natural ədəd 1 olacaq. İkinci suala baxırıq. Ən kiçik 2 rəqəmli natural ədəd, təbii ki, bu qaydaya əsasən 10 olacaq. Və üçüncü sual. Ən kiçik 3 rəqəmli natural ədəd. Bu sualın cavabı isə 100'dür. Bəs rəqəmləri müxtəlif olan ən kiçik n rəqəmli ədəd necə yazılır? Gəlin baxaq. Bu sualın cavabı belədir. 1, 0, 2, 3 və n. İndi isə videonu durdurub növbəti 4 suala cavab verməyə çalışın. Suallar belədir. Birinci sual. Rəqəmləri müxtəlif olan ən kiçik bir rəqəmli natural ədəd. Rəqəmləri müxtəlif olan ən kiçik iki rəqəmli natural ədəd. Rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli natural ədəd və nəhayət rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli natural ədəd. İndi gəlin bu sualları cavablandıraq. Rəqəmləri müxtəlif olan ən kiçik bir rəqəmli natural ədəd,
Təbii ki, natural ədəd dediyimizə görə 0 götürə bilmirik. Bu 1-dir. Rəqəmləri müxtəlif olan ən kiçik 2 rəqəmli natural ədəd dedikdə 10 götürürük. Rəqəmləri müxtəlif olan ən kiçik 3 rəqəmli natural deyiriksə artıq 1, 0 və 2, yəni 102. Və 4-cü, rəqəmləri müxtəlif olan ən kiçik 4 rəqəmli natural ədəd deyəndə biz 1, 0, 2 və 3, yəni 1023 ədədini götürməliyik. Yəni burada bəzən şagirdlər çaşırlar, nədə çaşırlar? 2 rəqəmli ədəd deyəndə 12 götürürlər, 3 rəqəmli deyəndə 123 götürürlər və s. Yəni burada diqqət etməmiz lazımdır ki, rəqəmləri müxtəlif olan ən kiçik şərti qoşulub. Odur ki, məsələn, ən kiçik 2 rəqəmli ədəd deyəndə 12 yox, 10 götürməmiz lazım. Burada diqqətli olmanız tövsiyə olunur. Gəlin, baxaq görək, ən böyük n rəqəmli natural ədəd necə yazılır? Ən böyük n rəqəmli natural ədəd belə yazılır. 9, 9 və 9. Buradakı rəqəmlərin sayı n-dir. İndi bu qaydadan istifadə edərək növbəti sualları cavablandırmağa çalışın. Videonu durdurun, bu sualları cavablandırın. Daha sonra bərabər doğru cavablarına baxaq. Görək, doğru cavablarımız necədir? Ən böyük bir rəqəmli ədəd dedikdə, natural ədəd dedikdə təbii ki, 9. Ən böyük iki rəqəmli ədəd 99. Ən böyük üç rəqəmli ədəd 999. Ən böyük 4 rəqəmli ədəd deyəndə 9999 ədədini götürəcəyik. Təbii ki, yenə də qeyd edim, burada natural ədədlər nəzərdə tutulur. İndi isə rəqəmləri müxtəlif olan ən böyük n rəqəmli ədəd necə yazılır? Bu sualın cavabına baxaq. Rəqəmləri müxtəlif olan ən böyük n rəqəmli ədəd dedikdə 9, 8, 7, 6 və bu şəkildə davam edir. Buradakı rəqəmlərin sayı n olmalıdır. İndi videonu durdurub növbəti 4 suala cavab verməyə çalışın və bu qaydadan istifadə edin. Birinci sual, rəqəmləri müxtəlif olan ən böyük bir rəqəmli ədəd. Növbəti sual, rəqəmləri müxtəlif olan ən böyük 2 rəqəmli ədəd. Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli ədəd və nəhayət 4-cü sual, rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli ədəd hansıdır? Bu sualı cavablandırın. İndi gəlin cavablara baxaq. Rəqəmləri müxtəlif olan ən böyük 1 rəqəmli ədəd bu təbii ki 9-dur. Rəqəmləri müxtəlif olan ən böyük 2 rəqəmli ədəd 98. Yəni 9, 8 bu şəkildə davam edirik. Rəqəmləri müxtəlif olan ən böyük 3 rəqəmli ədəd isə 9, 8, 7. Yəni 987. Və nəhayət 4-cü sual, rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli ədəd hansıdır? 9, 8, 7 və 6. Yəni 9876-dır. Dostlar, mövzu nisbətən uzun olduğuna görə onu 2 hissəyə ayırıb növbəti videoda davamlı sizinlə paylaşacağım. Sizdən istəyim odur ki, müstəqil şəkildə bu iki suala cavab tapasınız. Birinci sual, rəqəmləri müxtəlif olan ən kiçik cüt natural ədəd hansıdır? Məlumat üçün deyim ki, cüt ədədlər 2-yə qalıqsız bölünən ədədlərdir və sonu 0, 2, 4, 6, 8 ilə bitir. İkinci sualımız, rəqəmləri müxtəlif olan ən böyük 4 rəqəmli tək natural ədəd hansıdır? Məlumat üçün deyim ki, tək natural ədədlər 2-yə qalıqsız bölünməyən ədədlərdir və onun sonu 1, 3, 5, 7 və 9 rəqəmləri ilə bitir. Bu suallar sizin ev tapşırığınızdır. Dediyim kimi, mövzunun davamını növbəti videoda paylaşacağım. Bu sualların cavablarını videonun yorum hissəsinə yaza bilərsiniz. Hər kəsə uğurlar arzulayıram.